Uşağı okşarım böyle. Sasınızın. Arda bir tekrar görsenmek lazımdı. İşte topa pişirmez izleyicilerim. Uzun istedik kaynak durayım pişirem. Hele bu boynuma da evren sıfır. Uzanacak da. Mənim üç saçım kaynak eləməsəm, 3 aya 4 aya gəlir bura çatıb. Özür mən kaynak eləm, koymuram saçımı uzansın. Hamı deyir, çoxluq deyir ki, belə yaraşır. Ona görə də saxladım belə. Aa. Babi. Döşəkdim, mən çox bəyəndim. Babi buradadır. Babuş məndə iş görsən. Görüyor. Görsən mi, qazan görsən. Dövanı pişirmişəm, geçək. Dövanı. Sağlam ol, həyatım. Bunu çəkərsiniz, geçək yersiniz. Mənim obursa səhifəmdir. Həqi. Bana getdi obursa, bu yedəyimdir. Uşaqlar, bura çoxluq pandişlər atın. O qısında da mı? Kim ekramal çoxsa... Ay Ramal Əsəd, mən səndə üz gördüm. Birincisi hədiyə görə çox sağ ol. O gün məni ağıyıb qara sərirdin, indi mənə hədiyə atırsan. Allahın dostu şokdayam, şoklardan çıxamıram. Yenə də sağ ol, nə bilim valla. Çox sağ ol, minnətdarım, cibin dolu olsa Allah başından döysün, amma nə bilim, çatmır arada mənə. Mən eşitməmişəm, ha, deyirlər ki, göməyə söylemsən, söylemsən ya demirsən ki, ona imkan verməyəcəm, canlatsın, nə bilim, nə. Neyse, dana, uşaqlar, ekran tıklayaq. Qızlarım, ekran tıklayanlar panda başlatsın, takip atım, çünki ayın 29-u söylemmişəm, tamam. Ayın 29-u üçün bu səhifədəyəm. Zəhmət olmasa bir də mənim kalbim əllərində, muşqalar atım.